Gəncədə ölmüş şəxsin dişlərinin aparılması ilə bağlı araşdırma aparılır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə vətəndaş Ramin Kərimov Gəncə Şəhər Baş Polis İdarəsinə müraciət edərək koronavirustan vəfat edən atasının protez dişlərinin naməlum şəraitdə uğurlanmasını bildirib. COVID-19 xəstəliyindən vəfat edən Təhməz Kərimovun ağzındakı 500 manatlıq qızıl protez dişləri yoxa çıxıb. Müraciət ilə əlaqədar Gəncə Şəhər Baş Polis İdarəsində araşdırma aparılır, tezliklə nəticəsi barədə əlavə məlumat veriləcək.